Assalamu alaikum. Mənim ismim Sardar Zaripov. Mən Android dəsturlar kursunda okuyman. Gələmə 2 ay oldu. Mən şu 2 ay davamında öyrəngən bilimlərin masasında bugün asan ilovasını dizaynı yaratıram. Asan ilovasını dizayn yaratıp aldık. Mən birə gəməsindən bu Android sürücü bilən işləp bilməsədim. Birə gəldimdən öyrəndim. Şu 3 aylık təlimimi o bir şey alıp alıp, öyrənib alıp şu programmalarını yaratamam gələcəkdə. Şu data oku mərkəzi gəlib köp nərsələni öyrəndim. Şu data oku mərkəzi zor. Sən təhsil etəmən gəlib öyrən işləyirsiniz.